Siyasi elitə bir qrup insanın, siyasi hakimiyyət daxilində bir qrup insanın istənilən sahəyə, yəni öz tutduqları vəzifə və ya da sosial statusuna görə tutduqları vəzifəni müəyyən, yəni cəmiyyətin müəyyən təbəqələrinin maraqlarını təmsil etmək üçün siyasi hakimiyyətlə olan işbirliyi və ya da əməkdaşlıq və ya da siyasi hakimiyyət etdiyi təsir vasitəsinin bir mənbəyidir. Müasir akademiyada siyasi hakimiyyətlə, yəni demokratik və avtoritar rejimlərlə siyasi elit arasında münasibətlər olduqca kauzativ hesab edilir. Çünki bununla bağlı artıq bir sıra tədqiqatlar həyata keçirilib həm Qərbdə, həm digər akademik mühitlərdə. Təbii mövzu olduqca çox, yəni müzakirə mövzusu olaraq çox geniş bir mövzudur, amma bununla bağlı belə bir sıra müasir nümunələr də mövcuddur. Yəni tədqiqatçılar daha çox bu müasir nümunələri misal kimi gətirirlər ki, bu məsələni daha dərinə tədqiq etmək mümkün olsun. Bununla bağlı bir sıra məşhur tədqiqatçılardan, məsələn Lewis və ya da Paul Kamek, Will Castle kimi tədqiq professorların və tanınmış tədqiqatçıların işləri var. Onlar bu işlərin əsas demək əhatə dairəsi avtoritar rejimlərdən demokratik rejimlərə keçid və ya da avtoritar rejimlərdə və demokratik rejimlərdə siyasi elita ilə və siyasi hakimiyyət arasında münasibətlərin təbiətini öyrənməklə məşğuldur. Amma mən deyirəm ki, bu mövzu aktual olmağa başladı daha çox soyuq müharibənin son dövrlərinə doğru. O zaman ki 1986-cı ildə Argentina əsilli Amerikalı professor Guillermo O'Donnell və professor Philip Schmitter'in 1986-cı ildə nəşr etdirdikləri avtoritar rejimlərdən demokratik rejimlərə keçid və bu keçiddə siyasi elitanın rolu ilə bağlı elmi kitabı ərsəyə gətirdiklərində daha çox aktuallıq qazandı. Həmin dövrdə artıq digər tədqiqatçılar da bu müzakirəyə qoşuldular və onların əsas məqsədi odur ki, müqayisəli təhlil aparmaq. Yəni avtoritar rejimlərdə siyasi elitalar necə funksiya edir? Demokratik rejimlərdə siyasi elitalar hansı rol oynayır, belə bir şey. Və təbii ki, biz burada avtoritar və liberal demokratik rejimlərdən danışdıqda aydın məsələdir ki, orada siyasi elitaların rolu da tamamilə fərqlidir. Orada avtoritar rejimlərdə, məsələn, götürək soyuq müharibə dövründə, sosialist düşərgəsi ölkələrində siyasi elitalar müxtəlif qruplar əsasında təşkil edilirdi və bu qruplar demək bir qismi siyasi məsələlərə daha çox nüfuz etməyə çalışdı, bir qismi daha çox hərbi və təhlükəsizlik orqanları üzərində nəzarət həyata keçirirdi. Bəs ümumiyyətlə siyasi elita nədir? Bunun ən yaxşı, belə deyək ki, ən çox işlənilən tərifini professor Hayle və professor Burton'un 2006-cı ildə verdikləri bir elmi nəşrdə demək ki, işlədilir. Onların dediklərinə görə, izah etdiklərinə görə sadə dildə siyasi elitə bir qrup insanın, siyasi hakimiyyət daxilində bir qrup insanın istənilən sahəyə, yəni öz tutduqları vəzifə və ya da sosial statusuna görə tutduqları vəzifəni müəyyən, yəni cəmiyyətin müəyyən təbəqələrinin maraqlarını təmsil etmək üçün siyasi hakimiyyətlə olan işbirliyi və ya da əməkdaşlıq və ya da siyasi hakimiyyət etdiyi təsir vasitəsinin bir mənbəyidir. Və O'Donnell Schmitter'in digər, yəni müasir tədqiqatçılardan fərqli olaraq onların proqnozu bundan ibarət idi ki, artıq soyuq müharibə dövrünün başa çatdığı dövrdə, Sovet İttifaqının çökdüyü bir dövrdə onların proqnozu bu idi ki, bütün ölkələr, keçmiş postsovet ölkələri zamanla avtoritar rejimlərdən demokratik rejimlərə keçid edəcəklər və bu keçid dövründə siyasi elitanın, yəni daxili siyasi elitanın rolu əvəzsiz olacaq. Çünki həmin daxili siyasi elita müəyyən mənada, yəni yumşaq formada yoxsa digər formada təzyiq göstərəcək ki, avtoritar rejimlər artıq özünü məcbur demokratik və ya qismən demokratik idarəçi formasına keçid eləsinlər. Burada bir şey qeyd etmək lazımdır ki, siyasi elita təkcə avtoritar rejimlərdə yox, liberal demokratik idarəçilik formalarında da mövcuddur və elita dayanıqlı idarəçiliyin əsas onurğa üsunlarından biridir. Yəni bir dövlət bu işlək bir mexanizmdir və elitanın mövcudluğu labüddür. Belə bütün dövlətlərdə, istər avtoritar, istər demokratik rejimlərdə. Digər bir tərəfdən
avtoritar rejimlər də biz bir neçə qrupa bölə bilərik. Yəni siz burada əgər keçmiş sosialist ölkələrdən danışırıqsa, məsələn, keçmiş sosialist ölkələrdəki avtoritar rejimlərlə Yaxın Şərq və ya Latin Amerikası ölkələrindəki avtoritar rejimlər, yəni hərbi xunta rejimləri təbiət etibarilə tamamilə bir-birindən fərqlənir. Məsələn, O'Donnell Schmitterin kitabı daha çox Latin Amerikası ölkələrinə eyni zamanda fokuslanırdı. Onlar iddia edirdi ki, Latin Amerikası ölkələrindəki avtoritar rejimlər digər, yəni qonşuluqda olan liberal demokratik, yəni burada daha çox ABŞ nəzərdə tutulurdu. Onun təsiri ilə məcbur olub və cəmiyyətin də, yəni daxili təzyiqlərə dözməyib, məcbur olub hərbi rejimdən demokratik rejimə keçid edəcəklər və bunu digər ölkələr də şamil edirlər. Amma tarix göstərdi ki, bu heç də elə deyildi və bu baxımdan müasir tədqiqatçılar həmin Schmitterin və O'Donnell'ın demək ki, bu nəzəriyyəsinin bu hissəsini tənqid edirlər ki, onların proqnozları özünü doğrultmadı. Çünki dünyanın belə coğrafiyanın digər bir hissəsində vəziyyət tamamilə fərqlidir. Məsələn, götürək Yaxın Şərq ölkələrini. Soyuq müharibə dövründə bu ölkələrdə də demək güc mərkəzləri tamamilə dəyişdi. Daxili dinamiklər, xarici siyasi faktorlar və s. Bu onlara təsir etmədi. Yəni bu yaxın zamana kimi biz bundan əvvəl gördük ki, İraq müharibəsində Saddam Hüseyn rejimi, daha çox hərbi repressiv bir rejim. Suriyadakı ərəb bağırı fonunda biz Suriyanı, Liviyanı və Misiri və digər ölkələri gördük. Və gördük ki, burada ümumiyyətlə bəzi ölkələrdə elita, yəni daxili elita baş verən bütün bu hadisələrə, yəni xalq tərəfindən dəstək verdi. Digər bir tərəf isə ümumiyyətlə avtoritar rejimin tərəfini tutaraq cəmiyyətə qarşı, daxili əhaliyə qarşı daha repressiv bir mövqedə dayanmağa başladı. Buna məsəl üçün Suriya biz deyə bilərik. Əks nümunə olaraq biz Tunisi və ya da Liviyanı və Misiri göstərə bilərik. Hardakı hərbi elita və siyasi elita kritik anda mövcud olan rejimin yanında olmayıb, yəni ona əks çıxaraq öz dillərlə desək, xalqın tərəfini tutdular. Eyni zamanda biz elitalardan danışanda demək lazımdır ki, elitalar məsəl üçün post-sosial düşərgəsi ölkələrində elitalar, Yaxın Şərqdəki siyasi elita və məsələn Mərkəzi Afrikadakı siyasi elitalar öz təbiətinə görə onlar da tamamilə fərqlənir. Məsələn, Mərkəzi Afrika ölkələrinin yaxın keçmişinə baxsaq, orada biz görürük ki, orada digər regionlarda fərqli olaraq Mərkəzi Afrika ölkələrində siyasi elitaların konsolidasiyası prosesi, yəni kolonial dövrdən bu günə kimi hələ də başa çatmamış bir prosesdir. Və ona görə oradakı elita daxili təlatümlər və ya da idarəçilik böhranları çox böyük, çox qanlı və ya da çox şiddətli formada baş verir. Məsələn, götürək bu Burkina Faso ölkəsi. Burkina Faso 2000-ci illərdən bu yaxınlar zamanlara kimi periodik olaraq hərbi çevrilişlərlə müşahidə olunan bir idarəçilik sistemidir. Və bu yaxınlara kimi 2 ay bundan əvvələ kimi, 1 ay bundan əvvələ kimi orada yenidən bir hərbi çevriliş baş verdi. Və bu regionda, bu ölkələrdə siyasi elitalar sosial statusa görə yox, daha çox elita mənsublarının etnik kimliyinə və ya da onların mənsub olduğu tayfaya və ya da hansısa bir klana əsasən formalaşır. Yəni siz əgər bu klanın üzvüsünüzsə, sizin belə daha çox sözünüz daha çox keçərlidir və ya da digər klana mənsubsunuzsa, sizin sözünüz daha az keçərlidir, belə bir şey. Ona görə dediyim kimi burada konsolidasiya prosesi ilə başa çatmadığından proses biraz daha problemlidir. Eyni məsələ Yaxın Şərq ölkələrinə aiddir. Yaxın Şərq ölkələrində biz bilirik ki, orada əsas güc mənbəyi, güc strukturlarının nəzarətdən irəli gəldiyi üçün elita daxilində hərbi strukturlarda və ya güc strukturlarında vəzifə tutan insanların elitada daha çox nüfuzu var. Onlar daha çox siyasi qərar vermə mexanizminə çox rahatlıqla təsir edə bilirlər və ya da öz maraqlarının təhlükə altında olduğunu gördükdə ümumiyyətlə həmin siyasi hakimiyyəti devrə edə bilirlər çox rahatlıqla. Amma digər ölkələrdə təbii ki, biz bunu şamil edə bilmərik. Məsələn, çox götürək məsələn qonşu Türkiyəni. Türkiyədə biz bilirik ki, bu yaxın zamanlara kimi, hətta 2000-ci ilin ortalarına kimi hərbi strukturlar və ya da hərbi elita kifayət qədər öz sözünü deyən və Türkiyə cəmiyyətində çox böyük nüfuzu olan bir sosial bir zümrə idi. Türkiyənin yaxın keçmişində biz bilirik ki, bir neçə dəfə hərbi çevrilişlər baş verir və digər yaxın şərq ölkələrindən fərqli olaraq Türkiyədə demokratik institutlar, yəni seçki institutu, parlament institutu mövcud olduğu üçün
Burada biz deyə bilmərik ki, məsəl üçün Türkiyədə hərbi çevrilişlə, məsələn İraqdakı və yaxud da Suriyadakı hərbi çevrilişlər təbiət etibarından eynidir. Bunlar tamamilə fərqlidir. Məsələn 27 may hərbi çevrilişindən sonra Türkiyədə hərbi idarəçi rejim, müvəqqəti hərbi rejim Türkiyənin yeni konstitusiyasını hazırladı və bu konstitusiyanın daha demokratik, parlamentə daha çox imtiyaz verən bir konstitusiya olması üçün idarəçilik institutlarına təzyiq etməyə başladılar ki, bu konstitusiya keçərli olmalıdır və ya da orada parlamentə daha çox imtiyaz olmalıdır, seçki sistemi daha gücləndirilməlidir, universitetlərə muxtariyyət verilməlidir, yəni qismən muxtariyyət verilməlidir, akademik azadlıq verilməlidir. Yəni bunlar tamamilə təbiət etibarından fərqlidir. Yəni bir növ belə deyə bilərik ki, Türkiyədə hərbi elitanın üzvləri, siyasi elita var və bir də hərbi elita var. İki qrupa bölə bilərik. Siyasi elitanın olduğu yerdə bir növ hərbiçilər, Türkiyədə hərbiçilər siyasi idarəçilik sistemindən kənardan nəzarət funksiyasını daşıyır. Yəni onlar birbaşa ora müdaxilə etmirlər, amma öz dillərinə desək cümhuriyyətin demək ki, ilkələrindən, əsas prinsiplərindən kənarlaşan kimi artıq biz gördük ki, hərbiçilərin aktivləşdiyini görürdük. Və eyni zamanda Lewis və Diamond öz 2008-ci il və 2015-ci ildəki elmi tədqiqatlarında, yəni akademik tədqiqatlarında belə iddia edirlər ki, avtoritar rejimlərdən demokratik rejimlərə keçid o halda da həm də mümkün ola bilər ki, həmin ölkələrdə siyasi elita daxilində bölünmə, parçalanma baş verməlidir və bir qrup digər bir qrupa öz üstünlüyünü qəbul etdirməlidir ki, onlar məsələn avtoritar rejimdən tədricən demokratik rejimə keçid eləsinlər və yaxud da ümumiyyətlə avtoritar rejimlərdə siyasi parçalanma həmin avtoritar rejimin özünün yaxın zamanda demək çökməsinə gətirib çıxarır. Bu özü yaxın zamana kimi çox aktual bir tezis idi və hətta bu tezisi bir çox nüfuzlu universitetlərdə və akademik institutlarda bu tezisi müdafiə edirlər ki, bəli bu həqiqətən belədir. Çünki yəni zaman gələcək, məsələn Rusiyanın özü əsas böyük avtoritar bir sistemin bir hissəsi kimi siyasi elitə daxilində parçalanma baş verdiyi halda Rusiya bugünkü idarəçilik sistemi ilə tamamilə yox olacaq və orada tamamilə başqa bir, yəni qismən də olsa bir demokratik bir rejim qurula bilər, belə bir şey. Bu yaxın zamana kimi bu çox populyar bir ideyadır, amma hazırda günümüzdə baş verən hadisələr onu göstərir ki, bu tezis özü də heç də çox qeyri-dəqiq bir tezisdir. Bunun problemi ondan ibarətdir ki, Qərb akademiyasında Rusiya ilə bağlı və postsovet regionu ilə bağlı kifayət qədər səthi araşdırmalar aparılır. Yəni Qərbdə olanlar bu regionda daxildə və ya da dərində baş verən hadisələrin ümumiyyətlə belə tam düzgün yanaşmırlar və ya da qeyri-dəqiq yanaşırlar. Və Ukrayna müharibəsi, bu müharibədə Rusiyanın çox böyük itkilərə məruz qalması, onun hərbi reputasiyasının kifayət çox böyük zədə alması, hərbi sənaye kompleksinin çox böyük zədə alması yenidən müzakirələri gündəmə gətirdi ki, Rusiya yaxın zamanda yəni daxili elitanı parçalayacaq və hazırda mövcud olan siyasi rejim ya məcbur olub könüllü formada qismən demokratik sistemə keçəcək və yaxud da tamamilə parçalanıb məhv olacaq. Bunu iddia edəndə biz müasir tədqiqatçılar bir neçə vacib amili nəzərdən qaçırırlar. Bunlar hansılardır? Məsələn, siyasi elita parçalanması o ölkələrdə və o rejimlərdə təsirli rol oynayır ki, orada hakimiyyət kollektiv idarəçilik sistemi əsasında qurulur. Məsələn, götürək Sovet İttifaqının özü. Sovet İttifaqında İosif Stalinə qədər daha çox tək adamlıq bir idarəçilik forması mövcud idi. Stalin ölümündən sonra belə deyək, bu güc balansı, yəni daxili güc balansı dəyişdi və SSR-in əsas idarəçisi oldu politbüro və ya da prezidium dedikləri politbüro və politbüroya daxil olan bürokratlar, sovet bürokratları. Və bu bürokratlar tədricən sovet siyasi elitasının əsasını özəyini təşkil etməyə başladılar və onlar çevrilib oldular elita. Burada bir qrup məsəl üçün güc strukturlarına nəzarət edir, bir qrup Sovet İttifaqının iqtisadiyyatına, kənd təsərrüfatına və s. digər bir qrup ümumiyyətlə
yerli idarəetmə orqanlarına nəzarət həyata keçirirdi. Buna biz deyə bilərik kollektiv idarəçilik forması. Yəni üzdə bir baş katib var idi. Məsələn, Kommunist Partiyasının baş katibi. Amma Kommunist Partiyasının baş katibi tək başına kritik qərarlar verə bilmirdi. Çünki burada kollektiv, yəni politburonun üzvlərində burada bir razılığı lazım idi, onlarla müzakirə lazım idi, hesablaşmaq lazım idi onların mövqeyi ilə və daha sonra kritik qərarlar verilə bilərdi. Bu həm O'Donnell və Schmitterin kitabında da var. Kitabında da mövcuddur ki, kollektiv idarəçilik forması Latın Amerikasında da mövcud idi, qismən də olsa və Sovet İttifaqında da mövcuddur. Amma müasir Rusiyada bu belə deyil. Məsələn, müasir Rusiyada idarəçilik forması kollektiv idarəçilik prinsip əsasında qurulmur. Müasir Rusiyada düzdür, daxildə elita çox ciddi rol oynayır və orada daxili elita dediyimiz əsas məmur oliqarxiyası və güc sırlar, silaviklər dedikləri qrupdur. Bunlar daxildə çox vacib qruplar olsa da, onlar qərar vermə mexanizminə ciddi təsir edə bilmirlər. Çünki burada müasir Rusiyada tək adamlıq bir siyasi hakimiyyət mövcuddur. 2000-ci ildən bu yana, yəni Vladimir Putinin özünün qurduğu bir sistemdir və bu sistemə o özü nəzarət edir, birbaşa nəzarət həyata keçirir və yekun qərarı da o özü verir. Yəni burada Rusiya Duması və ya da digər dövlət qurumları heç bir rol oynamır. Yəni düzdür, orada müzakirələr onlar iştirak edirlər və s. amma orada yekun qərar sadəcə bir nəfər insanın verdiyi qərardan asılıdır. Və bu da onun müharibə başlayandan bu günə qədər verilən proqnozları ona görə doğrultmur ki, yəni Rusiyada elita parçalanması. Çünki Rusiyada elita, siyasi elita qərar vermə mexanizmində iştirak etmir və bu mexanizmin bir parçası deyil. Onlar sadəcə müzakirələr edirlər, düzdür, müəyyən bürokratik tapşırıqları yerinə yetirirlər, amma onlar qərar vermədə birbaşa iştirak etmirlər. Çünki bu tək adamlıq bir siyasi rejimdir və bütün məsuliyyət, bütün kritik qərarlar, daha az kritik qərarlar, daha az vacib qərarlar bir insanın verdiyi qərardan asılıdır. Daxildə hər hansı bir güclü müxalifətdə, müxalif bir mövqedə gözləmək əsassızdır.